Türkiye'de yeni nüf koronavirüstan ölenlerin sayı artıp. Bu barədə ölkənin Səhiyyə Naziri Fəxrəddin Qoca açıqlama verib. Twitter'da paylaşım edən nazir bildirib ki, son sutka ərzində ölkədə 23 nəfər bu xəstəlikdən ölüb. Beləliklə, ümumi ölənlərin sayı 131 olub. 9982 nəfər koronavirus şübhəsi ilə testdən keçib. Onlardan 1815-inin cavabı pozitiv çıxıb. Bununla da Türkiyədə koronavirusa yoluxanların sayı 9217-yə çatıb. Ölkədə indiyədək yoluxanlardan 568 xəstə ağır vəziyyətdədir. 105 xəstə isə sağalıb.